Salam kanalımızın dəyərli izləyicilər. Bu gün sizə 5 nömrəli məktəbin yanında 2 otaqlı gördüyünüz kimi. Həyəti böyük 5 daş kürsülü hal-hazırda yaşayışlı evdir. Qiymət bu ev üçün nəzərdə tutulub 42 min manat. Bəli, girən kimi sağda mətbəx, mətbəx mebeli qalacaq. Evimiz 2 otaqlıdır. Burada sanuzer. Xırdalanda 5 nömrəli məktəbin yanında 2 otaqlı ev cəmi 42 min manata. Bəli, düz eşitdiniz. İdeal təmir gördüyünüz kimi. Al ver kiraya. Xırdalanda 5 nömrəli məktəbə yaxın bir ərazidədir. Yer ideal, evin özü ideal, qiymət də ki, bugünkü gün bazar qiyməti uyğun bir qiymətdir. Yəni 42 min manata bugünkü gün belə bir ev yoxdur vallahi. Həyəti, bacası gördüyünüz kimi yerdən 5 daş, kürsülü, qoşa daş, şəxsi bir ev. Qiymət cəmi cümlətani 42 min manat. Düz eşitdiniz. Təkrarən göstərirəm otaqları gördüyünüz kimi. Xırdalanda 5 nömrəli məktəbin yanında. Qiymət 42 min manata. Sağ olun, var olun.